Axşamınız xeyir olsun, hörmətli tamaşaçılar. Azərbaycan televiziyasının efirindən Astv xəbərin saat 20 olan buraxılışını təqdim edirik. Studiyada Alidə Fərhad qızı da əvvəlcə anonslara nəzər salacaq. Gələn həftə Şuşada Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvə görüşü keçiriləcək. Gündəlikdə hansı məsələlər var? Astv xəbərin şərhində. Ermənistanda kütləvi ixtişaşlar zamanı xəsarət alan etirazçılar şikayətlərinə hüquqi qiymət verilməsini tələb edir. Narazı kütlə İrəvanda Baş Prokurorluğun qarşısına toplaşdı. Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidmətindən xüsusi əməliyyat. 180 kilogram narkotik maddənin qanunsuz dövriyyəsinin qarşısı alındı. Sabahdan taksi xidməti ilə bağlı yeni qaydalar qüvvəyə minəcək. Bəs nəzarət necə həyata keçiriləcək? Fransada parlament seçkilərinin ilk turu keçirilir. Prezident Emmanuel Macronun partiyası sonuncu yerdədir. Fransanın müstəmləkəsi olan Yeni Kalidoniyada isə seçkinlə əlaqədar ixtişaş baş verdi. İsrail Həması tam məhv edənədək hərbi əməliyyatlara son qoymayacaq. Baş nazir Benyamin Netanyahu atəşkəs üçün şərtləri açıqladı. İndi isə təfərrüatı ilə Türk Dövlətləri Təşkilatı və ya Türk Dünyası ailəsi. Gündən günə güclənən və yerləşdiyi coğrafiyada dünyanın yeni güc mərkəzinə çevrilən təşkilata Azərbaycan öz töhfəsini verir. Türk Dövlətləri Təşkilatının qeyri-rəsmi zirvə görüşünün iyulda Şuşada keçirilməsi qərarı isə Türk Dünyası ailəsinin birliyini xarakterizə edir. 4,5 milyon kilometr ərazini əhatə edən coğrafiya, 300 milyon insan və 4 trilyon dollardan artıq büdcəsi. Bu, bir təşkilatın ilkin mərhələdə hansı gücə sahib olmağını özündə ehtiva edən ən incə nüanslardan biridir. Söhbət Türk Dövlətləri Təşkilatından gedir. O təşkilat ki, artıq planetə dünyanın yeni güc mərkəzi kimi özünü təsdiqləyir. Türk Dövlətləri Təşkilatına üzv ölkələrlə əlaqələrin möhkəmləndirilməsi ölkəmizin xarici siyasətinin əsas prioritetlərindəndir. Azərbaycan həmişə Türk dünyasının sıx birləşməsinə öz töhfəsini verib və bundan sonra da Türk dünyasının birliyi amallarına sadiq qalacaq. Bugün Azərbaycanın beynəlxalq nüfuzu hesab edirəm ki, heç kimə sir deyil. Biz beynəlxalq təşkilatlarla bağlı bundan sonra da öz addımlarımızı atacağıq. İlk növbədə Türk dövlətləri təşkilatı çərçivəsində səylərimizi davam etdirəcəyik. Bu bizim üçün prioritetdir. Mən bunu açıq demək istəyirəm. Yəqin ki, indi aparılan siyasətdə hər kəsə bunu aydın göstərir. Bu bizim üçün əsas beynəlxalq təşkilatdır. Çünki bu bizim ailəmizdir. Bizim başqa ailəmiz yoxdur. Bizim ailəmiz Türk dünyasıdır. Türk Dövlətləri Təşkilatına üzv ölkələr arasında siyasi, iqtisadi, ticari, mədəni, nəqliyyat, energetika, rəqəmsal transformasiya, kənd təsərrüfatı, turizm sahələri ilə yanaşı, təhlükəsizlik, müdafiə, müdafiə sənayesi kimi sahələrdə də əməkdaşlıq inkişaf etməkdədir. Azərbaycanın bu quruma verdiyi töhfələr isə olduqca böyükdür. Bu baxımdan təşkilatın növbədən kənar zirvə toplantısının iyul ayında Türk dünyasının mədəniyyət paytaxtlarından olan Şuşada keçirilməsinə qərar verilməsi də təşkilatın ailə dəyərlərini göstərdiyi xüsusi önəmin bariz nümunəsidir. Ailə meclisimiz Türk Dövlətləri Təşkilatındakı birliyimizin daha da kurumsallaşması və güclənməsi üçün çalışmaya devam ediyoruz. Teşkilatımızın olağanüstü zirvesinin Türk dünyasının kültür başkentlerinden Şuşa'da Temmuz ayında düzenlenecek olmasından özellikle memnuniyet duyduğumu belirtmek istiyorum. Önümüzdeki süreçte Can Azerbaycan'la kardeşlik hukukumuz ve Şuşa beyannamesinde ortaya koyduğumuz ruhla yol yürümeyi sürdüreceğiz. Azərbaycan Türk Dövlətləri Təşkilatına üzv dövlətlər arasında münasibətlərin inkişafına xüsusi önəm verir. Türk dünyası birliyinin güclənməsini daim diqqətdə saxlayır. Təşkilatın məhz Naxçıvan sazişi ilə yaradılması da bunun əsas göstəricisi hesab edilir. Təşkilatda təmsil olunan ölkələr arasında həm çoxtərəfli, həm də ikitərəfli formatlarda əməkdaşlıq əlaqələri intensiv şəkildə davam edir. Hazırda Azərbaycan, Türkiyə, Qazaxıstan, Qırğızıstan və Özbəkistan tam üzv, Macarıstan, Türkmənistan, Şimali Kipr, Türk Cümhuriyyəti və İqtisadi Əməkdaşlıq Təşkilatı müşahidəçi qismində təşkilatda yer alıb. Kamil Eldaroğlu, Astv Xəbər.
Fransa'da parlament seçkilərinin ilk turu keçirilir. Prezident Emmanuel Macron'un partiyası sonuncu yerdədir. Fransanın müstəmləkəsi olan Yeni Kaledoniyada isə seçkinlə əlaqədar ixtişaş baş verdi. Azərbaycanın vətən müharibəsində tətbiq etdiyi hərbi yeniliklər dünya hərb tarixinə yazıldı. Müxtəlif beyin mərkəzləri Azərbaycan ordusunun taktikasını təhlil edir, özləri üçün bir növ dərs götürürlər. Azərbaycan ordusunun təcrübəsi hətta bəzi ölkələrin ali hərbi təhsil müəssisələrində dərsliklərə də salınıb. Pilotsuz uçuş aparatları, qısaca PUA. Tarixdə ilk dəfə müharibədə PUA-lardan, yəni süni intellektdən geniş miqyasda istifadəsi məhz Azərbaycanda həyata keçirildi. Məhz bu müharibədən sonra Türkiyə istehsalı Bayraktar TB2 zərbə PUA-sı, İsrail istehsalı Harop Kamikaze dronu, ha belə Spike tank əleyhinə daşına bilən raket kompleksi ağır texnikanın tankların effektivliyini sual altında qoydu. Statistika buna sübutdur. İkinci Qarabağ müharibəsində 366 düşmən tankı məhv edilib və ya qənimət kimi götürülüb. Məhz Azərbaycan ordusu ilk kütləvi şəkildə PUA-ları istifadə etdi və digər ölkələrə də nümayiş etdirdi ki, bu gələcəyin silahıdır. Bundan sonra biz digər münaqişələrdə də PUA-ların uğurla istifadəsinə şahidlik etdik. Məhz Azərbaycan Qarabağ münaqişəsində PUA-ların maksimal imkanlarını nümayiş etdirdi. Süni intellekt nə qədər ağıllı olsa da, avadanlıqlar, silah-sursat nə qədər müasir olsa da, onu idarə edən, effektiv şəkildə istifadə edən əskərdir. Azərbaycan ordusunun bölmələri həm də yüksək peşəkarlıq hesabına düşməni müdafiə xətlərini yararaq erməni ordusunu darmadağın etdi. Azərbaycanın illər ərzində əldə etdiyi silah-sursat peşəkar ordu ilə yanaşı həlledici uğurlara nail olmağa imkan verdi. Sözsüz ki, əlavə bir faktor, xüsusi təyinatlı qüvvələrin yüksək səviyyədə hazırlığı. Deyə bilərəm ki, Şuşa şəhərinin azad edilməsi misli görünməyən bir parlaq əməliyyat kimi hərb tarixinə daxil oldu. Azərbaycan ordusunun peşəkarlığını ən yaxşı nümayiş edə biləcək məqamlardan biri də uğurlu antiterror tədbirləridir. Bütün bu faktlar beynəlxalq tədqiqatçıların və ekspertlərin diqqətindən yayına bilməzdi. ABŞ, Albaniya və Türkiyənin ali hərbi təhsil müəssisələrində Azərbaycan ordusunun təcrübəsi dərsliklərə əlavə edilib. Vətən müharibəsindən zəfərlə çıxan ordumuz ötən 4 il ərzində gücünə güc qatıb. Dünyanın hərbi güc reytinqi də bunu deməyə əsas verir. Azərbaycan 59-cu yer, Gürcüstan 84-cü yer, Ermənistan 102-ci yer. Azərbaycan ordusu vətən müharibəsi zamanı çox yüksək peşəkarlıq nümayiş etdi və ordunun apardığı əməliyyatlar ümumiyyətlə dünyada hərbi elmə bir yenilik gətirdi. Və mən müxtəlif dövlətlərdə olanda, görüşəndə, danışanda görürəm ki, böyük maraq var. Hətta bizim təcrübəmizdən öyrənmək üçün təcrübəmizi çoxlu müraciətlər var. Və biz kimlə müttəfiq dövlətlərlə təbii ki, təcrübəmizlə bölüşürük və bu istiqamətdə işlər indiyə kimi davam edir. Son illərdə Azərbaycan ordusunun şəxsi heyəti Türkiyə, Gürcüstan, Rusiya, Bolqarıstan, Rumıniya, Polşa, Norveç, İtaliya və Mərakeş kimi ölkələrdə çoxtərəfli və çoxmillətli regional və beynəlxalq səviyyədə keçirilən müxtəlif təyinatlı taktiki və kompüter dəstəkli hərbi təlimlərdə iştirak edib. Bu da öz növbəsində qarşılıqlı təcrübə mübadiləsinə şərait yaradır. Qısası, ordunun peşəkarlığı, hazırlıq səviyyəsi daima diqqət mərkəzindədir və bu əsassız deyil. Müasir tarixdə öz torpaqlarını yalnız öz gücü ilə azad etmək hər bir ölkəyə nəsib olmur. Orxan Qayıbov, Mətin Paşayev, ATV Xəbər. Bəli, Azərbaycanın hərbi uğuru xaricdə dərsliklərə salınıb. Ermənistan isə nə 44 günlük müharibədəki məğlubiyyətindən, nə də səhvlərindən dərs çıxardır. Xam xülyalara qapılan keşiş Baqrat Qalastanyanın çağırışı ilə revanşistlər 71 günlükü küçələrdədirlər. Aksiyacılar hökumətinin istefası tələbində israrlıdır. Onlar həm də indiyədə polislə toqquşmalarda xəsarət alan 60 nəfərin şikayətinə hələ də hüquqi qiymət verilmədiyinə etiraz edirlər. Ermənistanla Azərbaycan arasındakı sərhədlərin delimitasiyasından sonra 71-ci gündür ki, keşiş Qalastanyanın başçılığı ilə itaətsizlik aksiyaları keçirilir. Dırnaqarası din xadimi özünə tərəfdaş axtarışı üçün bölgələri gəzir. Adını Tavuş naminə hərəkatın lideri qoyan keşiş Üçkilsə şəhərinə gəlib. O, Gorusdakı uğursuzluğu burada da yaşayıb. Ətrafına 5-6 nəfərdən başqa kimsəni toplaya bilməyən keşiş Paşinyan hökumətini səriştəsizlikdə ittiham edərək qeyd şərtsiz istefa verir.
verməyə çağırıb. İyunun 12-sində İrəvanın Dəmirçən-Bağramyan küçələrinin kəsişməsində radikal qruplaşmalarla polis arasında baş verən toqquşmalarda xəsarət alaraq xəstəxanalara yerləşdirilən 60 nəfərin şikayətinə isə hələ də hüquqi qiymət verilməyib. Kütləvi ixtişaşlar zamanı xəsarət alan bir qrup narazı vətəndaş İrəvanda baş prokurorluq binası qarşısında toplaşıb. Etirazçılar arasında olan hüquq müdafiəçisi Avedik Çalabyan Ermənistanın baş prokuroru Anna Vartapetyanı qərəzli yanaşmada ittiham edib. Stat: aksiyada dinç sakinlərə qarşı göz yaşardıcı qazla yanaşı yandırıcı əl qumbaraları da istifadə edilib və nəticədə aralarında qadınlar, uşaqlar olmaqla 60 nəfər xəsarət alıb. Nə üçün hadisələrə hüquqi qiymət verilmir? Bizim tələbimiz odur ki, buna birbaşa rəhbərlik edən Ermənistanın Daxili İşlər Nazirinin müavini Aram Ovanisyan başda olmaqla digər polis əməkdaşları məsuliyyətə cəlb edilsinlər. Bunun üçün video kameralarda kifayət qədər sübut, faktlar var, deyə vəkil qeyd edib. Günel Habirqızı, Aydın Arazdəyənli, ASTV Xəbər. Fransanın Ermənistana silah satması Bakı ilə İrəvan arasında münasibətlərdə yeni təxribatçı elementdir. Təəssüf ki, sülh sazişinin bağlanmasına yaxınlaşdıqca belə bir addımın atılması Azərbaycanla Ermənistan arasında danışıqları ləngidir və daha da çətinləşdirir. ATƏT Minsk qrupunun Amerikalı keçmiş həmsədri James Orlik'in bu fikirləri Ermənistan mətbuatında dərc olunub. Maraqlıdır, bəzi qərb dövlətlərinin Ermənistanı silah landırılmasında məqsəd nədir? Belə olan halda Ermənistanın nə gözləyir və kimlərdən əməkdaşlıq etməlidir? Hərbi və diplomatik sahədə ardıcıl məğlubiyyətlərdən nəticə çıxarmayan Ermənistan sülh prosesinə əngəl törədən əməllərdən əl çəkmir. Bir tərəfdən Azərbaycanla sülh sazişinin imzalanması istiqamətində bəyanatlar verir, digər tərəfdən ordusunu müasir silahlarla təchiz edir. Ermənistana tədarük edilən hərbi texnikanın müdafiə xarakteri daşıdığını iddia edən rəsmilər bunu ölkənin təhlükəsizliyini gücləndirməyə dəstək kimi qələmə verirdilər. Amma bu il iyunun 19-da Fransadan Ermənistana 36 ədəd Sezar özüyeriyən haubitsasının verilməsi ilə bağlı iki ölkə arasında imzalanan müqavilə Paris ilə İrəvanın növbəti yalanını üzə çıxardı. Fransanın Ermənistana Sezar özüyeriyən haubitsanı satması Makronun Ermənistan və Azərbaycan münasibətlərinin gərginləşməsi məqsədi ilə atılan növbəti addımdır. Siyasi nöqteyi nəzərdən bu qeyri-sağlam bir qərardır. Lakin bu silahlar döyüş meydanında heç nə dəyişməyəcək. Azərbaycan ordusu dəfələrlə öz üstünlüyünü nümayiş etdirib. Rəsmi İrəvan bugün dəfələrlə istinad etdiyi Almata bəyannaməsinə zidd olaraq Ermənistan və Dağlıq Qarabağın birləşməsinə çağıran Ermənistanın müstəqillik aktına açıq şəkildə istinad edən konstitusiyasını dəyişmək istəmir. Azərbaycan ən yüksək səviyyədə dəfələrlə Ermənistana ölümcül silahlar alması və regionu hərbiləşdirilməsi fikrindən vaz keçməklə bağlı xəbərdarlıq etsə də heç nə dəyişmir. Makron həddini aşır və bəyan edir ki, Azərbaycan Ermənistana qarşı ərazi iddiaları irəli sürür. Bu bir yalandır. Misal üçün, Zəngəzur dəhlizi ərazi iddiası demək deyil. Düşünürəm ki, Azərbaycan, Ermənistan, ümumilikdə Cənubi Qafqaz elə Fransanın özü üçün daha yaxşı olacaq ki, o neytral mövqeyə qayıtsın. Rəsmi Bakı Ermənistanla eskalasiyada maraqlı deyil. Odur ki, bunun baş verməməsi üçün qabaqlayıcı addımlar atır. Ermənistanın baş nazirinin də bu yöndə görməli olduğu xeyli iş var. Amma o, Fransanın diktəsi ilə davranır. Əslində, Ermənistanın dövlət olaraq mövcudluğunu qoruması üçün. Qonşu dövlətlərə ərazi iddiasından bir dəfəlik imtina etməli, uydurulmuş tarixdən əl çəkməli, Türkləri düşmən gözündə görməməli, regional əməkdaşlığa üstünlük verməli, beynəlxalq öhdəliklərə əməl etməli, konstitusiyada islahat aparmalı yaxud onu dəyişməli, Cənubi Qafqazda casus dövlət rolu oynamaqdan əl çəkməli, xarici qüvvələrin aləti olmaqdan qurtulmalıdır. Ermənistan və onun himayədarları unutmalı deyil ki, Azərbaycan bu ölkənin bütün ərazisində istənilən hərbi hədəfi dəqiqliklə məhv etmək, zərərsizləşdirmək üçün bütün hərbi texniki vasitələrə malikdir. Necə deyərlər, ağlınızı başınıza yığın ki, daha başınız ağrımasın. David Nuraşvili, Elnur Orucov, ASTV Xəbər.
Ermənistana havadarlıq eləyən Fransanın özündə də vəziyyət qarışıqdır. Bugün Fransada ölkə parlamentinin aşağı palatası olan Milli Assambleya növbədən kənar seçkilərin birinci turu keçirilir. Prezident Emmanuel Macronun partiyası rəy sorğularında üçüncü yerdədir. Fransa Milli Assambleyasında 577 deputat yeri uğrunda Prezident Emmanuel Macronun sentrist koalisiyası, sağların milli birliyi və solların yeni xalq cəbhəsi mübarizə aparır. Parlamentdə çoxluq qazanmaq üçün partiyalara ən azı 289 deputat yerinə sahib olmaq lazımdır. Seçki ərəfəsində keçirilən rəy sorğularının nəticəsi Marine Le Pen'in Milli Birlik Partiyasının irəlidə olduğunu göstərir. Sorğu iştirakçılarının 36,2% bu partiyaya səs verəcəyini bildirib. Marine Le Pen bugün sağların qalası sayılan Enen Bomun seçki məntəqəsində səs verib. Burada tərəfdarları onu alqışlarla qarşılayıblar. Avropa İttifaqına tənqidi münasibət bəsləyən, immiqrasiyanın əleyhinə çıxış edən Milli Birlik Partiyasının hakimiyyətə heç vaxt indiki kimi yaxın olmadığı bildirilir. Partiyanın sədri Jordan Bardelia bugün Qars şəhərində səs verib. Partiyası parlamentdə çoxluq qazanacağı təqdirdə Bardelianın baş nazir olacağı gözlənilir. 28 yaşlı siyasətçi 16 yaşında Le Pen'in partiyasına qoşulub. 2019-cu ildə sağların Avropa seçkilərindəki kampaniyasına rəhbərliyə edib. 2022-ci ilin noyabrında isə Milli Birlik Partiyasının sədri seçilib. Parlamentə namizədliyini irəli sürənlər arasında keçmiş prezident François Hollande da var. Hollande'ın Sosialist Partiyası kommunistlər və yaşıllarla birlikdə yeni xalq cəbhəsi alyansına daxildir. Rəy sorğusunun nəticələrinə görə bu alyans 28,3% səslə ikinci yerdədir. İndiki prezident Emmanuel Macronun İntibah Partiyası isə sorğuda 20,4% səslə üçüncü yeri tutub. Fransanın müstəmləkələrində səs vermə gərgin şəraitdə keçir. Yeni Kaledoniyanın Uailo kommunasında naməlum şəxslər meriyanın önündə avtomobilə od vuraraq səs vermə məntəqəsinin açılışına mane olmağa çalışıblar. Bundan başqa onlar binanın önünü beton bloklar və ağac budaqları ilə kəsiblər. İxtişaşlarda 100-dən çox adam iştirak edib. Hadisə yerinə jandarm qüvvələri göndərilib. Qarşı durma nəticəsində zərər çəkən olmayıb. Zümrüt Hüseynova, Günel Habilqızı, ASTV Xəbər. Rusiya-Ukrayna cəbhəsində vəziyyət dəyişmir. Tərəflər qarşılıqlı hücumları davam etdirir. Ötən gün Rusiya qüvvələri Ukraynanın Zaporojye vilayətində Valnyansk şəhərini raket atəşinə tutub. Hücum zamanı ikisi uşaq olmaqdan 7 nəfər həlak olub, 31 nəfər yaralanıb. Rusiya Müdafiə Naziri isə Zaporojye vilayətində Ukraynaya məxsus qatarların silah-sursat yükünü boşaltdığı bölgənin raketlə vurulduğunu, hərbçilərin öldürüldüyünü, çox sayda zirehli maşın və raket qurğusunun məhv edildiyini bildirib. Rusiya həmçinin ötən gün öz ərazisində 36 Ukrayna dronunun məhv edilməsi barədə də məlumat yayıb. Qəzza zolağında da müharibə davam edir. Atəşkəs və girovların geri qaytarılması ilə bağlı danışıqlar dalana dirənib. İsrailin baş naziri Benyamin Netanyahu isə Həması tam məhv edənədək və Qəzzanı İsrail üçün tam təhlükəsiz hala gətirənədək hərbi əməliyyatlara son verməyəcəklərini bildirib. İsrail və Həmas arasında əsirlərin mübadiləsi və atəşkəs haqqında danışıqlarda heç bir irəliləyiş yoxdur. Həmasın nümayəndəsi Üsam Əhamdan belə deyib. O, İsraili Qəzza zolağını blokadada saxlamaqda və humanitar yardımlara mani olmaqda günahlandırıb. Onun sözlərinə görə Həmas daimi atəşkəsi təmin edəcək və İsrail qüvvələrinin Qəzza zolağını tamamilə tərk etməsi ilə nəticələnəcək istənilən pozitiv sazişə razıdır. İsrailin baş naziri Benyamin Netanyahu'nun kabineti bugünkü iclasında çıxışından aydın olur ki, atəşkəsin bərqərar edilməsi hələ uzun çəkəcək. Biz bütün məqsədlərimizə, Həmasın məhv edilməsinə, bütün girovların geri qaytarılmasına nail olana dək, Qəzzanın İsrail üçün tam təhlükəsiz hala salınması, canımda və şimalda sakinlərimizin təhlükəsiz şəraitdə evə qayıtması haqqında verdiyimiz vədlərə əməl edənə dək döyüşəcəyik. Bizim əskərlərimiz əsirləri azad etmək kimi müqəddəs missiyanı yerinə yetirməyincə müharibəni bitirməyəcəyik. İsrailin mövqeyində heç bir dəyişiklik yoxdur. Həmas girovlarımızın azad edilməsinə yeganə maniyədir. Biz həyatda olan və həlak olan bütün girovlarımızı geri qaytaracağıq.
Qeyd edək ki, ötən ilin oktyabrından bəri davam edən münaqişədə 37.800-dən çox fələstinli həlak olub, 86.800 nəfər yaralanıb. Bu məlumatlar Qəzzanın səhiyyə mənbələrindən alınıb. İsrail isə Qəzzadakı döyüşlərdə 670 əskərini itirib. Ötən gün anklavın şimalında baş verən döyüşlərdə daha 2 İsrail əskəri, Rəfah şəhərinə növbəti hücumda bir ailənin 6 üzvü həlak olub. Livan-İsrail sərhədində də gərginlik səngimir. Ramiya şəhərinin İsrail qüvvələri tərəfindən atəşə tutulması nəticəsində burada 2 Hizbullah döyüşçüsü həlak olub. Münaqişə başlanandan bəri sərhəd bölgəsindən 13 min Livanlı təhlükəsizlik məqsədi ilə evini tərk etməli olub. Zümrüd Hüseynova, Nigar Etibar, ASTV Xəbər. Türkiyənin İzmir şəhərində restoranda partlayış baş verib. Daxili İşlər Naziri Əli Yerlikaya sosial media hesabında 5 nəfərin həlak olduğu və 57 nəfərin yaralandığını yazıb. Hadisənin qaz sızması nəticəsində baş verdiyi bildirilir. Yaralılar yaxınlıqdakı xəstəxanalara yerləşdirilib. Ətrafda 11 binaya ziyan dəyib. Türkiyənin İzmir bölgəsində təkcə qaz partlayışı deyil, isti hava da güclü yanğınlara səbəb olub. Belə ki, İzmirin 4 ilçəsində meşə yanğınları tüğyan eləyir. Səlcuq və Menderes ilçələrində yanğın söndürənlər alovu havadan və qurudan nəzarətə almağa çalışırlar. Torbalıda və Çeşmədə yanğın nisbətən səngiyib. Menderesdə 150, Səlcuqda 350 hektar sahə yanıb. Səlcuqdakı yanğın Aydın bölgəsinin Kuşadası ilçəsinə də keçib. Burada da alovla mübarizə davam edir. İtaliyada isə digər bir təbii fəlakətlə üzləşiblər. Güclü yağış ölkənin şimalında vəziyyəti gərginləşdirib. Piedmont əyalətindəki çaylardan biri əsl palçıq axınına çevrilərək təhlükə yaradıb. Palçığa batmış avtomobildə 3 aylıq körpələri ilə birlikdə köməksiz qalan ailəni yanğın söndürənlər xilas ediblər. Çinin cənub-qərbində intensiv yağışlar daşqına, torpaq sürüşmələrinə səbəb olub. Yansı çayının ən böyük cənub qolu olan Vu çayı məcrasından çıxıb. Yolların palçıqdan təmizlənməsi insanların daha təhlükəsiz yerlərə təxliyəsi üçün təcili tədbirlər görülür. Yaşayış evlərinə və infrastruktur obyektlərinə ciddi ziyan dəydiyi də bildirilir. Hökumət ölkə ərazisində 2 həftədən bəri davam edən yağışların vurduğu ziyanın aradan qaldırılması, xilasetmə əməliyyatlarının təşkili, təxliyə olunanların yaşayış vasitələri ilə təchizatı üçün 316 milyon dollardan çox vəsait ayırıb. İntensiv yağışlardan sonra torpaq sürüşməsi ölkəmizdə də fəsadlara yol açıb. İsmailının Qoydan kəndindən ailələrin köçürülməsi davam edir. Vətəndaşlar digər kəndlərə və rayon mərkəzlərində yaşayan qohumların evlərinə yerləşdirilir. Kənar yerdə qohumları olmayan ailələr üçün isə kirayə evlər təşkil olunacaq. Növbəti mərhələdə əlavə qərar qəbul olunacaq. Qeyd edək ki, leysan xarakterli yağışdan sonra Qoydan kəndində torpaq sürüşməsi baş verib. Nəticədə kənd ərazisində olan evlər, yardımçı tikililər, lövhələr, tövlələr, daxili yollar lil qatı altında qalıb. Sabahın hava proqnozuna gəlincə, Bakıda və Abşeron yarımadasında hava şəraiti əsasən yağmursuz keçəcək, lakin gecəyə doğru bəzi yerlərdə ara bir yağış yağacağı, şimşək çaxacağı ehtimalı var. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Bölgələrə gəlincə isə əksər rayonlarda hava əsasən yağmursuz olacaq. Bəzi dağlıq və dağətəyi rayonlarda yağış yağacağı, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə leysan xarakterli intensiv olacağı, dolu düşəcəyi ehtimalı var. Axşam yağıntı tədricən kəsiləcək. Gecə və səhər ara bir duman olacaq. Sabahdan taksi xidməti ilə bağlı yeni qaydalar qüvvəyə minəcək. Bəs nəzarət necə həyata keçiriləcək? Qaçaq malçılıq yolu ilə ölkəyə gətirilən külli miqdarda narkotik maddələrin qanunsuz dövriyyəsinin qarşısı alınıb. Daxili İşlər Nazirliyi və Dövlət Sərhəd Xidməti əməkdaşlarının Beyləqan rayonunda birgə keçirdiyi xüsusi əməliyyat zamanı əvvəllər dəfələrlə məhkum olunan 31 yaşlı Adil Təhməzov saxlanılıb. Onun üzərindən həmçinin avtomobilindən 180 kiloqram tərkibi psixotrop maddələrlə zənginləşdirilən marixuana aşkarlanıb. İlkin sorğu zamanı Adil Təhməzov bildirib ki, narkotik vasitələri pul qarşılığında Bakıda müxtəlif ünvanlara çatdırmalıymış.
olunmuş. Həmin narkotik maddələri isə İran vətəndaşı şəxsiyyəti istintaqla araşdırılan Həsən adlı şəxs vasitəsilə Beyləqan ərazisində gizlədilən yerdən əldə edilib. Faktla bağlı cinayətçi başlanılıb, saxlanılan şəxs barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Sabahdan ölkədə taksi xidməti ilə bağlı yeni qanunlar qüvvəyə minir. İstehsal tarixi 2016-dan əvvəl olan və Avro 5 standartlarına cavab verməyən nəqliyyat vasitələrinin bu sahədə istifadəsi məhdudlaşdırılır. Yalnız fərqlənmə nişanı alan sürücülər taksi fəaliyyəti ilə məşğul ola biləcəklər. Bəs taksi xidmətinə nəzarət necə həyata keçiriləcək? Azərbaycanda taksilərin fəaliyyətində xaos hiss olunurdu. Son 5 ildə, xüsusilə pandemiya dövründə, xarici taksi şirkətlərinin fəaliyyətinin genişlənməsi bu vəziyyəti daha acınacaqlı hala saldı. Narazılıqlar isə günbəgün artırdı. Demək olar, hər gün insanlar narazılıq edirlər, narahatlıqlarını ifadə edirlər ki, taksi sürücülərinin kobud münasibəti, nağd ödənişdən, belə deyək də, bu kartla ödənişə keçmək istəmirlər. Söhbət konkret Bakı şəhərinə gedirsə, 70 min civarında taksi sürücüsündən gedirdi. Və bunların cəmi 1500-2000-i fərqlənmə nişanı alırdı, qanunlu fəaliyyət göstərirdi. Qalanlar yəni boş və qanunsuz, heç bir qeydiyyatı olmadan iş başındaydı. Sabahdan isə yeni qaydalar qüvvəyə minir. Bəs bu qanuna nəzarət hansı formada həyata keçiriləcək? Nəzarət tədbirləri Azərbaycan Yerüstü Nəqliyyat Agentliyinin əməkdaşları ilə yol polisinin birgə tədbirləri nəticəsində aparılacaq. Eyni zamanda burada dövlət verici xidmətinin əməkdaşlarının da iştirakı nəzərdə tutulur ki, məsələn, fərqlənmə nişanı almadan fəaliyyət göstərirsə, verici qanunun pozulması deməkdir. Digər qaydalara da artıq İnzibati Xətalar Məcəlləsinə uyğun olaraq yol polisi əməkdaşları və aynan əməkdaşları tətbiq edə bilərlər, cəzalar tətbiq edəcəklər. Qanunu pozanları 40 manatdan 40 min manata qədər cərimə gözləyir. Yeni qaydaların tətbiqindən sonra taksi fəaliyyətində keyfiyyət artacaqmı? Bunu zaman göstərəcək. Şamilə Şamilqızı, Nuran Ələkbərli, Günel Qasımova, Aslı Bəxəbər. Artıq 8 ildir ki, yerli məhsullar Made in Azərbaycan adı altında xarici bazarlarda təbliğ edilir. Növbəti təqdimat Rusiyanın Tver şəhərində keçirilib. Hansı məhsullar nümayiş olunub, ixracla bağlı hansı yeni təkliflər irəli sürülüb? Bu barədə ətraflı Tverə ezam olunmuş xüsusi müxbirimiz Zakir Musayevin video materialında. Tver şəhərində Made in Azərbaycan brendi altında 20-dən çox məhsul təqdim edildi. Azərbaycanın Rusiyadakı ticarət nümayəndəliyinin təşkilatçılığı ilə keçirilən tədbirdə həm yerli məhsullarımızla tanışlıq imkanı yarandı, həm də ixracla bağlı məsələlər nəzərdən keçirildi. Bu növ tədbirlər Azərbaycan məhsullarının Rusiyanın regionlarında tanıdılmasına, təşviqinə böyük təkan verir və nəticədə Azərbaycan məhsullarının Rusiyanın regionlarına, ümumilikdə Rusiyaya ixracın artırılmasına töhfə verəcək. Xarici bazarlara çıxarılan ərzaq və qida sərgilərində nümayiş etdirilən Azərbaycan məhsulları sözsüz ki, Rusiyalı alıcılar tərəfindən də böyük maraqla qarşılanır. Made in Azərbaycan Rusiyanın regionlarında layihəsi çərçivəsində bu dəfə Azərbaycan istehsalı olan təbii çay, şirələr, mürəbbələr, bitki yağları, şəraplar və konservləşdirilmiş məhsulların təqdimatı və degustasiyası təşkil olundu. Təəssüf ki, Azərbaycanda hələ də olmamışam, lakin ölkənizin gözəlliyindən xəbərim var. Bizim restoranlar şəbəkəmiz var və müxtəlif təamların hazırlanması üçün hazırda Azərbaycan məhsullarından istifadə edirik. Sizin kənd təsərrüfatı məhsullarının keyfiyyəti hər zaman çox yüksəkdir. Digər məhsullarınızla yanaşı, şəraplarınızı da çox bəyənirəm. Dad ilə tanışam. Və çox sevindiricidir ki, şərabçılıq ölkənizdə inkişaf edir. Çox şadam ki, Tver şəhərində də belə bir tədbir təşkil olunur. Çünki Azərbaycan məhsullarına burada da tələbat var. Ən əsası isə, bizim ölkədən gətirilən məhsullar özünün keyfiyyəti ilə alıcılar tərəfindən sevilir. Fikrimcə, nə qədər bizim məhsullar Tver şəhərində çox olarsa, bir o qədər də çox alıcısı olar. Çünki alıcı keyfiyyəti məhsula yenidir. Bizim məhsullar keyfiyyətli olmaqla yanaşı, həm də rəqabət qabiliyyətlidir və qiymətinə də görə ən yaxşısıdır.
Пока что. Я очень хорошо знаком с азербайджанской продукцией, более того, я был в Баку. Мен Азербайджан мәсуллары ilə yaxından tanışam. Bundan başqa Bakıda da olmuşam. Həm məhsullarınızın, həm də yeməklərinizin dadına baxmışam və çox sevinirici haldır ki, bu gün Tver şəhərində də belə bir tədbir təşkil olunub. Burada Azərbaycan restoranlarında sizin məhsullara rast gəlirik və yaxşı olardı ki, yerli bazarlarda və marketlərdə bu məhsullar daha çox olsun. Çünki keyfiyyətli məhsula böyük tələbat var. Tədbir çərçivəsində Rusiyanın tanınmış sommeliyesi Vladimir Çapelik Azərbaycanda istehsal olunan və Rusiya bazarlarına çıxarılan şərabların təqdimatını da keçirdi. Bir sözlə, yüksək keyfiyyəti və dadı ilə seçilən Azərbaycan məhsulları Tverdə də böyük rəğbətlə qarşılandı. Made in Azərbaycan Rusiyanın regionlarında layihəsinin əsas məqsədi Azərbaycan məhsullarının Rusiyanın regionlarına ixracının artırılması, ikitərəfli iqtisadi tərəfdaşlığın şaxələndirilməsi və regionlararası əlaqələrin inkişafına yönəlib. Tver vilayətində keçirilən tədbirdə həmçinin ölkəmizin əlverişli biznes və investisiya imkanları barədə də məlumat verildi. Zakir Musayev, Müşfiq Balayev, Azərbaycan Televiziyasının Rusiya bürosu, Tver. Bugün Azərbaycan dili fənni üzrə test imtahanı keçirilib, sabahdan imtahan materiallarının emalına başlanılacaq. Test tapşırıqlarının düzgün cavabları sabah gün ərzində Dövlət İmtahan Mərkəzinin saytına yerləşdiriləcək. Yazılı cavab tələb edən tapşırıqların yoxlanılmasına görə nəticələr bir həftədən sonra elan olunacaq. Azərbaycan komandası Dubayda keçirilən beynəlxalq olimpiadada birinci yeri tutub. Qaliblər Azərbaycan televiziyasının qonağı olublar. Dünya ölkələrindən 600-ə qədər iştirakçının qalib adı uğrunda mübarizə apardığı FISO olimpiadasının Azərbaycan iştirakçıları qonağımız oldu. 22-26 iyunda Dubayda keçirilən FISO olimpiadasının qlobal mərhələsində 18 ölkədən 600-ə qədər iştirakçı mübarizə aparıb. Azərbaycan komandası ingilis dili, riyaziyyat, məntiq, fizika, biologiya, kimya fənləri üzrə biliklərini nümayiş etdiriblər. Səs və görüntünün vəhdətindədir. Onlara xəbər otağı ASTV xəbərin studiyası haqqında məlumat verildi. Yaxşı, ikinci yer gümüş utdum. Təşəkkür edirəm müəllimlərimə. Suallar çətin deyildi əslində. Biraz çətin olar. Neçədən sual. Qaliblər Azərbaycan televiziya və radio verilişləri Qapalı Səhmdar Cəmiyyətində şəhid media nümayəndələrinin xatirəsini ucaldılan Abidə Gülşəni ziyarət etdilər. Bu qədər böyük, bu qədər belə maraqlı yer düşünmürdüm. Və təbii ki, şəhidlərimizin olduğu yer anımsadıcı bir yerdir və Allah hamısına rəhmət eləsin və çox belə yaxşı, maraqlı belə studiyadır, radio FM gəzəcəyik. Olimpiyada təmsilçilərimiz yenilənən Azərbaycan radiosunun studiyası ilə də tanış oldular. Mən olimpiyadaya bir ay qalmışkən hazırlaşmağa başladım, çünki mən bugünə qədər özüm öyrənmişdim və orada gedəndən sonra da sualların çox elə fikirləşdiyim kimi oldu, yəni bildiyim yerlərdən gəldi. Mənim gələcəkdəki fikirləşmələrim daha da kompüterlə əlaqədar olimpiyadalar və FISO-nun gələcəkdəki olimpiyadalarına qatılmaq olacaq. Televiziya verilişlərindən falan, televizordan, kinolardan azdan çoxdan məlumat yığmaq mümkündür. Yəni ki, kadr arxasında nələr baş verdiyini, ümumiyyətcə çəkilişlərin falan necə yerinə yetirildiyini, radio ilə, televiziya ilə, xəbərlərlə bağlı azdan çoxdan məlumatım var idi, lakin canlı görməm ilk təcrübəm oldu. Azərbaycan komandası FISO olimpiyadasında ən böyük heyətlə təmsil olunub. Çox yarışlarda iştirak eləmişəm bu cür olimpiyadalarda, lakin başqa xarici ölkəyə səfərim bu ilk idi ki, başqa bir şəhərə, ölkəyə gedirəm. Mən çox hazırlanmışdım. Dubaya gələndə fikirləmişdim ki, birinci yer tutacağım. Suallar çətin olmuşdu. Belə yaxşı yazdım mən. Ancaq çətin olmuşdu. Riyaziyyat kateqoriya 4-də çətin idi. Mən 19-6 boşdan daim etmədən aldım. Yəni, bu da onun çətin olduğunu göstərir. Maraqlı idi, ancaq biraz qorxurdum mən. Çünki heyecanlı idim. Nədən heyecanlı idin? Mən hər şeyə heyecanlaşıram. Mən imtihandan zaten qabaq həmişə çox heyecan olur. Həmişə qorxuram, ancaq həmişə axırda da çətin olmur. Üçüncü yer tutmuşam, maraqlı idi. Ancaq sonra gördüm, 5 səhvim var idi. Nələr də səhv eləmişsən? Ümumiyyətlə, çətin idi mi? Çətin deyildi,
Prosta səfərdir. Müxtəlif bölgələri təmsil edən məktəblilərdən ibarət olan Azərbaycan yığması xüsusi mükafatlar qazanıblar. Millimizin tərkibinə çıxış edən şagirdlərdən 6-sı dünya birincisi, 7-si ikincisi, 12 nəfər isə dünya üçüncüsü adını qazanıb. Nuray Mustafa, Xalid Əliyev, ASTV Xəbər. Sonda qaynar xəttimizi xatırladıram. 051-511-1956 nömrəsinə şahidi olduğunuz hadisə və mövzular barədə yaza bilərsiniz. WhatsApp və Telegram hesablarımız da 24 saat aktivdir. ASTV Xəbərdən bu saata bu qədər. Sağ olun, salamat qalın.